Həm Taliban, həm də Əfqanistan təhlükəsizlik qüvvələrinin ağır itkilər verməsi ilə müşayiət olunan Əfqanistan uğruna gedən mübarizə gərgin olaraq qalmaqdadır. ABŞ General John Nicholson Amerika və beynəlxalq qüvvələrin komandanlığı postunu tərk edib. Ekspertlərin sözlərinə görə hər iki tərəf üçün vəziyyət eyni cür qalmaqda davam edir. Düşünürəm ki, son illər Əfqanistanın dinamikası məsələnin ən sadə və təhlükəsiz həllini mümkünsüz edir. Nicholson müharibə komandiri kimi xidmət etməzdən əvvəl bir neçə müddət Əfqanlarla birlikdə mübarizə aparıb. O, Əfqan əsgərlərinin yaşayış şərtlərinin yaxşılaşacağına ümid edir. Nicholson 2016-cı ilin yanvar ayında təsdiq etmə dinləməsində bildirmişdi ki, o, Əfqan əsgərlərinin maaşının ödənilməsi məsələsində korrupsiyaya son qoymağın yollarını axtaracaq. Biz əsgərlərə əldən ələ, nağd şəkildə ödəniş etməkdənsə, onların maaşlarını tam miqdarda ala biləcəyi avtomatik ödəniş sistemi yaradacaq. ABŞ ordusunun məlumatına görə sistem işə salındıqdan sonra keçən il təxminən 62 milyon dollar pula qənaət edilib. Ancaq müstəqil nəzarətçilər bu rəqəm təsdiqləməyib. Nicholsonun hərbi komandanlığı altında hazırlanmış yeni strategiyaya beynəlxalq qoşunlar minlərlə əskər göndərərək dəstək olub. O bildirib ki, əlavə olunmuş qoşunlar növbəti 4 il ərzində Əfqan Hava Qüvvələri və Əfqan Xüsusi Təyinatlı Dəstələrinin sayını 2 qat artıraraq ordunun hücum etmək qabiliyyətini gücləndirəcək. Əfqanistandakı çıxılmaz vəziyyəti ancaq hücum edə bilmək bacarığı aradan qaldıra bilər. Bunun da ən əsas ünsürləri də Əfqan xüsusi təyinatlı dəstələri və hava qüvvələridir. Biz bu işi davam edəcəyik. Strategiyamıza bağlı qalmaq üçün müsbət səbəblərin olduğunu düşünürük. Məqsədimiz bu strategiyayla nəticə əldə etməkdir. Rəsmlər ümid edir ki, bu il davam edəcək atəşkəs vəziyyəti rəlləmənin olduğuna dair bir işarə olacaq. Rəsmlər əlavə edir ki, sonuncu dəfə Qazın şəhərinə edilən hücum Talibanın heç bir fərq qoymadan öldürdüyünü sübut edir və hökumətdən almağa çalışdıqları əraziləri artıq nəzarətdə saxlaya bilmirlər.